Şair Bəxtiyar Vahabzadə şeirində yazır: Bayraq mənliyimdir, bayraq kimliyimdir, bayraq öz yurduma öz hakimliyimdir. Azərbaycan bayrağı şeiri söyləyir, bəsli Aminə Xatun, Gürnur, Həqiqət.
sinifi.
Thank you.
da çeyri söyleyin fino nasibe. Thank you.
gözünü, aç gözünü, gör bizi. Günlərcə ağladık, həddən çəkdik bizi. İndi sabah cihat vaxtı, özüm axtarı qalmağa. Vətənim üçün canlı verər, qanlı təbər bir baxa. Düşmən indi sıx dişinə, qəzəbləndi boz gördüm, can yordum. Yat ərdə, dayanmadan bir gördüm, ya rəbbim, nəzərdən çolsun üzər. İndi bu cümlələrə, gətləri olsasın, tüçqanı, damarları çəkərək düşman batı. Onda yalan səndə doğru, bir digit yüzlə qorxu. Səndə aldı həqq ədalı, bollardan yalan və uğru. İndi yönəli yurda doğru, bu tək yolu qopmadan, vətənin üçün canlı verər. Ancaq bu millətin uğruna, bu torpağın uğruna, əsas odur ki, Azərbaycanımızın uğruna, ona getməyə dəyər. Lazım gəlsə düşmənin qarşısına təkcə çıxıb, onlar da canımızdan, qanımızdan keçməyə belə dəyər. Yetər ki, alçalmaya, yetər ki, düşmənin vəziyyəti düşməyin, dostum. Yox, dostum, sənin fikrinlə naz deyiləm. Sənin dediyinə də qorxaqlıq deyirlər. Ancaq əsl milliyyətini, əsl torpağını sevən insan, torpaq düşmənin əlindəyikən evdə rahat oturmamalıdır. Düşmənin qarşısında kişi kimi çıxı onlarla vuruşmalıdır. Nə qədər ki, torpaqlarımız düşmənin əlindədir, mən evdə rahat otura bilmərəm. Çıxıb ki, onların qarşısına torpaqlarımızı almalıyım, dostum. Mən sənə bir arzumu da yerinə yetirməliyəm. Mənim arzum var. İstəyirəm ki, o cürəkli bayrağımızı Qarabağımıza, işğal olunmuş bütün ərazilərimizə sancam. Bildin dostum və mən sənə burada bir söz deyirəm. Mən mütləq bu arzumu yerinə yetirəcəyəm. Yox bir, düşmənlər torpaqlarımızı alıb orada oturacaq, biz də burada rahat oturacaq, hə? Qoyaq ki, düşmənlər torpaqlarımızı alsınlar, qoyaq ki, onlar öz adlarını versinlər. Özə görünə, Ermənistan, yox bir. Yox, artıq onları dur demək lazımdır. Onların qarşısını kəsmək lazımdır. İndi atamdan icazə almağa gedirəm. Bəlkə Ömər başa düşər. Bəlkə Ömər icazə verər, dostum. Sağ ol. Yaxşı, sən ata, sesini alın və zəkdir. Ata, əslində sənə bir sözüm var, ancaq yaman çəkmişəm. İlə həmin ki, şeydən qalacaqsan, mən yox deyirəm. Ata, məni dinlə, bundan sonra sənə bir söz deyirəm. Bəlkə sən məni başa düşərsən. Yoxlu. Ata, icazə ver, yenilər bir xidmətə qayıdım. Düşmənlərin günlərini göstərim. Eşitdim ki, bugün yenə ateşkəs pozublar. Onlara artıq günlərini göstərmək lazımdır, ata. Oğlum, mübarizə axı, sən vətənə olan borcunu yerinə yetirmişsən. Qardaşını hərbi xidmətə yola salacağıq. Anam da, mən də sənin toyunu görmək istəyirik. Ata, mən səni başa düşürəm. Ancaq sən bilməlisən ki, sən də məni başa düşməlisən, ata. Mənim ürəyimdə bir arzu var. İstəyirəm ki, o cürəkli bayrağımızı Qarabağımıza, bütün işğal olunmuş ərazilərimizə sancaq. Ata, axı sən bizə öyrətmişsən ki, torpaqlarımızı, əsas odur ki, Azərbaycan xalqını sevməyi sən öyrətmişsən, ata, bizə. İncəyəcək yəni, üç oğlundan sən birini vətəninə, torpağınına qıymırsan? Üç oğlumun üçünün də vətənimə, xalqıma, Qarabağla bağışlayın. Sağ ol, ata. Sağ olun. Sağ ol ki, sən mənim ürəyimdən böyük
kimi yerine yetirmeyə icazə verdin. Sağ ol ki, sən mənə sən gələ gitməyi yenidən qoydun. İndi onlar bizdən qoxsunlar, ta. Sağ ol, oğlum. Sağ ol. Sən təşkil edirsən? Xeyr, ata, mən ona təşkil etmirəm. Əsl Azərbaycan oğulları var ki, torpaq düşmənlərindəykən evdə rahat otura bilmir. Onlar da istəyirlər ki, bütün torpaqlarımızı geri qaytarsınlar. Və mən sənə burada söz deyirəm, ata. Mənim ürəyimdə arzum var idi, ha? Mən onu yerinə yetirə bilməsəm də, mütləq oğlanlar onları yerinə yetirəcəklər. Bir gün torpaqlarımız Azərbaycanımıza qayıdacaq, ata. Mən sənə burada söz verirəm. Oğlum, adın Mübariz, ömrün Mübariz. Sağ ol, ata. Sənə söz verirəm ki, adım Mübariz kimi özümlə mübariz olacağam. Təndirlərin şahidi olubdu. Vaxtı ilə bizim məhzəbdə Üzüm Murad müəllimdən, mənim yaşıqlarımdan tutmuşdan, asakalardan tutmuş, belə gözəl tədbirlər olubdu. Arada bir rəz bu itibat dağıldığına görə arada fasilə olsa da yenidən bu işə başlamışıq. Sizi bu iş münasibətlə təbrik edirəm. Görünür, burada üç şey birləşibdir. Məhzəb, ictimaiyyət, valideynlər və məhzəb kəndi rəhbərliyim. Mən fərəh eləyirəm. Bu tədbir ikinci tədbirdir. Uşaqlar çox yüksək seviyyədə çıxış edəndər. Bu tədbir bir daha onu göstərir ki, uşaqların yüksək səviyyəsi, mədəniyyəti, qabiliyyəti o səviyyədədir ki, əvvəlcə Gülşən müəllim rəhbərliyi və köməkçi müəllimlərinin kimi olmasın. Günündə Sevil müəllim rəhbərliyi ilə bu səviyyədə tədbirlər keçirilir. Mən sizi inandırım ki, bu radio televiziya səviyyəsindən də yüksəkdir.
və zaman olar, boynunda bir yüklə qoyub hizmət olsa, görünür bizim bu xalqın, canlı zamanları, rəhbərliyi, elə bizlərin də arzusundan gözəl belə novruz tədbirlə hazırlaya bilsəniz, Allah qoysa o novruzunuza, novruza tam qələbə gözündə bir yerdə qeyd etməklə sizə uğurlar arzulayım. Sağ olun. Çox sağ olun. Mən sizlərə təşəkkür edirəm. Burada iştirak edən qonaqlarımızın hər birinə təşəkkür edirəm. Bu tədbiri hazırlayan sevimlərimə təşəkkür edirəm. Allah sizlərə can sağlığı versin. Mən bir şey qeyd edim ki, bu işlərin, mən keçən tədbirimizə də qeyd elədim, bu işlərin deyərdim ki, ən təkam verici qüvvəsi bizim kəndin rəhbərliyidir, Ayaz müəllim. Mən sizlərə təşəkkür edirəm. Dönədəmən ona görə təşəkkür edirəm ki, çox həyəcanlıyam, bu səhnə başqa şeydir, qolumda çıxanlar bilir. Ona görə təşəkkür edirəm ki, nə vaxt mən Ayaz müəllimə müraciət edəsəm ki, tədbi bir olmalıdır. Olmalıdır, olmalıdır. Mən təşəkkür edirəm. Gəlin alqışlaya bir. Sonra İkinci onu qeyd edim ki, səhər hardasa saat 11 olardı, bələdiyyə qəzetindən müxbir gəlmişdi. İki nəfər nümayəndə bizim bələdiyyə nümayəndəliyində bələdiyyədə görüş getirdi. Bizim bələdiyyəmizin sədri, bələdiyyəmiz deyək ki, Respublikada seçilmiş bələdiyyələrdən olub. Gəlin onu da bir alqışlayaq. Kəhbə gedin avazı işlərinə görə. Və mən onu qeyd edim ki, Kiçik Dəhnə Kənd Bələdiyyə sədrinə, bizim Əbrindan Cəlaloğlu, Əbrindan əllimə, elə həmin qədəti müxbiri tərəfindən order meydanlar təqdim olundu, fəxri fərman verildi. Gəlin bir daha, onu da almışlar, özü yoxdur. Məkli qonaqları var, ona görə yoxdur. Mən təşəkkür edirəm, ona da varmasın deyirəm. Allah Taala hər birinə can sağlığı versin. Çünki, Ayaz müəllim, sizlər olmasanız biz burada işləyə bilmərik. Bu təbiidir, bunu biz bilirik. Biz bunu dəyərləndirməliyik ki, ona görə ki, həqiqətən siz bu işlərə çox təkan verirsiniz. Sonra 2 nömrəli orta məktəbin kollektivinə mən dönə-dönə təşəkkür edirəm. Adil müəllim, var olasız deyirəm. Zahir müəllimə təşəkkür edirəm. Ki, bu uşaqlar hamısı 2 nömrəli orta məktəbin şagirdləridir. Mən də o məktəbi qutarmışam özüm. Çox gözəl, çox gözəl tədbir alınıb indi. Yenə burada qüsurlar var, sözsüz ki, o olmalıdır. Çünki qüsursuz, qüsursuz olan, olmayanda, olanda deyək də belə. Yaxşı olmur da, təbii olmur. Canlı konsertdə, canlı musiqidə həmişə qüsurlar olan şeydir. Ona görə heç ürəyini sıxmayın, uşaqlar. Namik, sənə təşəkkür edirəm. Baba, bizim babamız, var olasan, Allah səni qorusun. Cöhrə xanım, var olasız, hər biriniz. Və mən bir daha Gülşən müəllimə sizlərə təşəkkür edirəm. İnşallah gələcək tədbirlərimiz bunlar da gözəl olar. Adəm müəllim, var olasız. Burada əyləşən qonaqlarımızın hamısına təşəkkür edirəm. Var olasız deyirəm, aqın var olasız. Allah sizləri qorusun. Bayram haqqında burada çox sözlər söyləndi, daha mən bayram haqqında danışmıram. Sizin bayramınızı təbrik edirəm, devlət bayramıdır, bayramınızın təsis olunması bayramıdır. Şahin müəllim, var olasız, qıraqda dayanmışsınız, sizin də böyük əməyiniz var. Bugün kursun deməyə var ki, biz 2-3 dərsini pozmuşuq, burada Şahin müəllim dedi, problem yoxdur, sizə təşəkkür edirəm. Sizin kollektivə təşəkkür edirəm, var olasız deyirəm. Çox sağ olun, inşallah gələn tədbirlərdə görüşənə qədər. Var olasız, çox sağ olun.